Mən havadan yazmıram, haqdan gəlir beynimdəki. Ağ vərəqlar üstə sonra həcc olur zeynimdəki. La feta illa əli, la seyfa illa zülfüqar. Bu əlinin sirri ki, sirri Yasinimdəki. Sorma məndən sənin haqq olduğun hardan bilim. Yaxşı bax, haqqın üzü ilə eynidir eynimdəki. Haqq sözündən qeyri ey dost, heç nəyim yoxdur mənim. Həm bu canım özgənindir, həm də ki eynimdəki. Bağda bir ev tikdim, qəlbim paxıllıqdan yanır. Tün mənimkindən biraz hündür çıxıb qeynimdəki. Min oyunlardan çıxardım mən bu başsız ölkədə. Hər şeyi qeyd etməsəydi vallah bu çiynimdəki. Bilginən pünhan təkəbbüldən olub daim uzaq. Haqdan boynunda qəm zənciri var hər kimdəki.